vaxtınız xeyir. Ayn TV-nin xəbərlər xidməti işini davam etdirir. Saatın baş xəbərlərinin qısa anonsları. Birləşmiş Ştatlar Prezidenti Barack Obamadan prezidentliyə namizədlərə xəbərdarlıq. Seçki kampaniyası zamanı çıxışlarda təhqir və zorakılığa yol verməyib. Suriyadan atılan mərmi Türkiyə ərazisinə düşüb. Suriyanın Həma vilayətindəki hərbi aerodromun yaxınlığında isə Suriya Hərbi Hava Qüvvələrinə məxsus MiG-21 qırıcı təyyarəsi vurulub. Pilot katapult etsə də yenidən açılan atəşlə öldürülüb. Qubaxınalıq yolunda dəhşətli qəza ölənlər var. Azərbaycan idmançısı Panamerika çempionatında qızıl medal alıb. Vüqar Şirinli cüdo üzrə yarışda bütün rəqiblərini üstələyərək qızıl medala sahib olub. 2016-cı il Avroviziya mahnı müsabiqəsinin keçiriləcəyi tarix açıqlanıb. Müsabiqənin birinci yarım finalı mayın 10-da, ikinci yarım final mayın 12-sində, final isə mayın 14-də keçiriləcək. Buraxışımızı şov xəbərləri ilə davam etdiririk. 2016-cı il Avroviziya mahnı müsabiqəsinin keçiriləcəyi tarix açıqlanıb. Ötən il müsabiqənin qalibi İsveç təmsilçisi olduğu üçün bu il müsabiqənin ev sahibi olmaq hüququnu da həmin ölkə qazanıb. Avroviziya mahnı müsabiqəsinin keçiriləcəyi tarix açıqlanıb. İsveç mediasının məlumatına görə, əvvəlki illərdə olduğu kimi bu ildə müsabiqə 2 yarım final və final mərhələlərindən ibarət olacaq. Müsabiqənin birinci yarım finalı mayın 10-da, ikinci yarım finalı mayın 12-sində, finalı isə mayın 14-də keçiriləcək. Avroviziya 2016 İsveçin paytaxtı Stokholmda Globen Arenada olacaq. Müsabiqənin bu ilki şüarı Come Together, yəni bir araya gəlin adlanır. Bu il mahnı müsabiqəsində 43 ölkənin təmsilçiləri yarışacaq. Bolqaristan, Bosniya və Hersegovina, Ukrayna və Xorvatiya yenidən müsabiqəyə qatılıb. Portuqaliya isə müsabiqədə iştirak etməkdən imtina edib. Ötən ilin debutant ölkəsi olan Avstraliya isə bu ildə müsabiqədə qonaq qismində çıxış edəcək. 2015-ci ildə Avstriyanın paytaxtı Viyanada keçirilən müsabiqədə İsveç təmsilçisi qalib gəlmişdi və İsveç növbəti dəfə Avroviziya müsabiqəsinə ev sahibliyi etmə şansını qazanmışdı.